Samuqda yaşayış yerini tərk edən koronavirus xəstəsi məsuliyyətə cəlb edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan verilən məlumata görə, Samuq rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən müvafiq tədbirlər nəticəsində koronavirus testinin nəticəsi pozitiv çıxan rayonun Ləkkənd sakini Məmmədovun ev şəraitində müalicə almasına baxmayaraq, karantin qaydalarını kobud şəkildə pozaraq yaşadığı ünvanı tərk etməsi müəyyən edilib. Polis əməkdaşları dərhal onun rayon ərazisində yer müəyyən edərək müəyyən edilmiş tibbi prosedurlar gözlənilməklə yaşadığı ünvana göndərib. Faktla bağlı araşdırmalar davam etdirilir. Gəncə sakinində silah və narkotik aşkarlanıb. Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Elçin Əskərovdan bir ədəd lüləsi və qundağı kəsilmiş ov tüfəngi aşkar edilərək götürülüb. Saxlanılan şəxsin ətrafında aparılan istintaq əməliyyat tədbirləri nəticəsində isə 1 kilogram 565 qram çəkidə narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Ağzını açtım, gördüm ki içinde nerçe var, bir de ki çığla var. Çığlanı da açanda gördüm ki içinde silah çıktı. Şimdi ondaki ölüm çekeneğim silahı da kendisine tabiri koymak istedim. Baş idarənin Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Araz Məmmədovdan müxtəlif hükmdə narkotik maddə olan heroin aşkar edilib. Götürülən maddi sübutlar ekspertizaya göndərilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Samuq rayon polis şöbəsinə rayonun Kolayır kənd sakini Mirzaman Əliyevin naməlum şəxslər tərəfindən döyülərək müxtəlif bədən xəsarətləri alması barəsində məlumat daxil olub. Dərhal Samuq rayon polis şöbəsinin əməkdaşları təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirərək vətəndaşa xəsarət yetirən şəxslərin kimliyini müəyyən edib. Araşdırmalar zamanı məlum olub ki, Əliyevi rayonu Füzuli kəndində yerləşən Şəhidlər bulağının su krantını qırdığına görə həmin kəndin sakini Rahib Bayramlı, Nərman Qələn Dərli, Həsrət Qəmbərli və Rüfət Əliyev tərəfindən döyülərək müxtəlif bədən xəsarətləri getirilib. Şübhəli şəxslər saxlanılaraq istintaqa təhvil verilib. Hazırda Samuq rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Gəncədə narkokuryer saxlanılıb. Gəncə şəhər baş polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əcnəbi ölkədən qeyri-qanuni yolla ölkə ərazisinə gətirilmiş narkotik vasitəni onlayn yolla sifariş kimi qəbul edərək ölkə ərazisində çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, taksi fəaliyyəti ilə məşğul olan Gəncə şəhər sakini Anar Qarayev sosial şəbəkələr üzərində əcnəbi vətəndaşlardan Bakı şəhər ərazisində gizlədilən narkotik vasitəni 300 manat qarşılığında Gəncə şəhərinə gətirməyə razılaşıblar. Həmin şəxs Gəncə şəhərində saxlanılaraq baş polis idarəsinə gətirilən zaman avtomobildən çəkisi 203 qram olan heroin aşkar olunaraq götürülüb. 4-5 ayda əvvəl saxlayırdım. Pul ehtiyacım oldu. O da məni təşrif edirdi. Getdim, mərdəşanla bir sözüm gəldi. Gəncə işləndə polis əməkdaşları tutdum.